İlk üç satır Cavid Mürtəzaoğlunun, son iki mısra, son iki satırda Şah İsmayıl Xətainindir. Diyor ki, Ələ zahir mən insanəm, Ali durmuş nəhanimdə. İki başlı qılıncım var, alovlu ox kəmanimdə. Cihanda məsəri həqqəm, həqiqətdir dəhanimdə. Diyar-ı eşqə sultanəm, dila bəndə zamanimdə. Vəzirimdir qəmi qüssə, oturmuş iki yanimdə. Duran mənada Leylayəm, ki məznundur xəridarim, bəlakeşlər bilir zahid canım verməklə əsrarim. Gülüb kim dar ipin öpsə, bilin olmuş mənim yarim. Mən ol cambaz sərbazım, fələk fövqündədir darim. Necə Həllac Mənsuri yürütdüm risimanimdə. Cihanı bağladım bir dəm qərar nun ilə kafə, xərac etdim dürlü kövhərlər israf elən sərrafə. Əlimdə Heydərin tiği salıbdır bərqin ətrafə. Mən ol şahbazı çox sərəm. Baş əyməm gülləyi qafə, neçə ənqa kimi yavru uçurdum aşiyanımda. Hər insan öz məqamı ilə mənim ecabıma baxdı. Kimi ox sinəmə vurdu, kimi gül sinəmə taxdı. Süqut-i izi insana gözümdən qanlı su axdı. Fəraq-ı atəş-ü qəm-ü dərdlər bağrımı yaxdı. İliklər qarəsi oldu, əridi üstxanimdə. Kimi gərdən çəkib dursa, onun əkbər günahıdır. Kimi gərdən çəkib dursa, onun əkbər günahıdır. Həqiqi aşiqin qəlbi əlinin təxtigahidir. İnanmışlar bilir Cavid ki yerdə kim ilahidir. Həmən əl arxası yerdə cihanın padişahıdır. Xətayım, həp keçən sərdən qədəm qoyan nişanımda. Həp keçən sərdən qədəm qoyan nişanımda. Ya.